Salam, dəyərli həmkarlar, hər vaxtınız xeyir olsun. Sizə şifoq xalq ədəbiyyatına dair bir sınaq nümunəsi təqdim edirəm. E, Suallara 10 saylıq bir sınaq nümunəsidir. Suallara keçməzdən əvvəl hər birinizdən xahiş edirəm e, videonu bəyənin, paylaşın, kanalıma abunə olun e, və rəy yazmağı unutmayın. Xahiş edirəm sizdən. Başlayaq birinci sualdan. Birinci sual belək. Demək belədir. Doğru fikirləri göstərin. Burda 2 nümunə verilir. Həmin nümunələr əsasında doğru fikirləri tapıraq. Qara kəlim aranda, çıxar gün qızaranda. Xodaq murada çatar kəlindən bar alanda. Mənəm ağbaş qoyun, qarlı dağlar aşqoyun, yağından plov olar, quyruğundan aş qoyun. 1-ci görürük ki, käl adı var. Demək bu nədir? Hola vardı. 2-ci isə qoyun. Bu da sayıcı sözüdür. Demək hola var və sayıcı sözünə aid, yə bu iki nümunəyə aid doğru fikirləri müəyyənləşdirəcəyik. Birdə deyək ki, şifahi xalq ədəbiyatının ən qədim növlərindən birinə aittir. Buların hər ikisi şifahi xalq ədəbiyatının qədim növünə aittir, çünki ikisi də əmək nəğmləri idi ə ona görə demək birə bu bir gedir ortaq fikirlərə. Demək bura yazaq bu ortaq fikirlərə getdi 1. İkidədəki əkinçiliklə əlaqədar yaranmışdır. Ə, əkinçiliklə əlaqədar yaranan ə, bilirik ki, holovarrlardır, yəni birə aid olacaq. 2. İki, 2-ni də bura yazaq. 3-də deyir ki, nazm nədir? A A B A şəklində qafiyələnib. Hər ikisi nazmdır, hər üçü də A, aranda, qızaranda, alanda, qoyun qoyun qoyun, ağbaş aş aş doğrudur bu. İkisinə də aiddir, yəni ortaq fikirdir. Demək, üç ortaq fikrə gedəcək. 4-də deyir ki, heyvandarlıqla əlaqədar yaranmış nəğmə növüdür heyvandarlıqla əlaqədar yaranan nəğmə növüdə sayacı sözüdür. 4 demək gedir 2-yə. 5-də deyir ki, rədiv işlənmişdir. Qafiyə təşkil edən sözlərdən cinas olanı da var. Rədiv işlənən baxırıq ki, birincidə fərqlidir qeyfələr. İkincidə bəli, rədivstaniv qoyun, qoyun, qoyun sözləri rədivdir. Qafiyə təşkil edən sözlərdən cinas olanı Ağbaş, aş h h bax bu aş və, və burdakı aş sözü bəli cinastdır çünki fərqli mənalardadır aman sözlər qarlı dağlar aş aşmaq mənasında feldir amma quruğundan aş olar polovlar mənasında cinas sözlərdir demə ikinciyə aiddir hansına baxırdıq 5-ə 5 Beş də aiddir 2-yə 6-ya baxaq heyvan adı çəkilsə də əkinçiliklə əlaqədar yaranmış nağmadır Heyvan adı käl sözü çəkilir. E, amma heyvan e, deməli heyvan adı çəkilsə də heyvandarlıqla bağlı o, əkinçiliklə əlaqədar yaranıb, çünki kəldən əkinçilikdə qotana qoşaraq istifadə olunub qədimdə. Ona görə ada aid olur hansına? E, 1-ə. Demək cavabımız olur nə? 1-ə aid olur 2 6. Burda cavablara baxırıq, 2 və 6-ya Demək 2 6-ya aid olur B. İkinciyə aid olur 4 5. Bəli. 4 5 və 3-ə də ortaq fikir 1 3. Demək birinci testdə cavabımız olur B bəndidir. 2-yə baxaq. Klasteri tamamlayan fikirlər hansılardır? Klasteri tamamlayan fikirlərə baxırıq. Əvvəlcə klasterə baxaq. Şifahi xalq ədəbiyyatı burda sualda onsuz da göstərir ki, şifahi xalq ədəbiyyatı yazılı ədəbiyyat kimi. Tamamlayan fikirlər axtarı. Şifahi xalq ədəbiyyatı yazılı ə, ədəbiyyat kimi çox variantlı olur. Yanlış fikirdir, çünki yazılı ədəbiyyat tək variantlı olur. Şifahi xalq ədəbiyyatı çox variantlı olur. Yanlışdır. Demək biz burada ancaq yalnız fikirl ə, fikirləri tapıb klasteri tamamlaya bilərik. Ona görə də baxaq. Ə, birdə deyir ki, lirik epik dramatik növləri olur. Lirik epik dramatik növləri bu doğru fikirdir. Hər kəsində lirik epik dramatik növ olur. İkidə deyir ki, həm nəzmli, həm də nəsrli olur. Bu da doğru fikirdir. Çünki həm şifai ədəbiyyat, həm də yazılı ədəbiyyat nəzmlə də, nəsrlə də ola bilər. Üçdə deyir ki, ümumxaq təfəkkürünün məhsuludur. Demə şifai xalq ədəbiyyatı da yazılı ədəbiyyat kimi ümumxaq təfəkkürünün məhsuludur fikri yanlışdır. Çünki Şərq xalq ədəbiyatı münxaq təfəkkürün məhsuludur, amma yazılı ədəbiyyat xeyr. Ona görə bu yanlış fikirdir. Və 4-də deyir ki, yarandığı dövrün dilsluq xüsusiyyətlərini qoruyub saxlamır. Düzdür, saxlamır, amma orada bir yazılı ədəbiyyat kimi var idi. Axı yazılı ədəbiyyat qoruyub saxlayır. Ona görə 4-də yanlış fikir olur və bəlliklə bizim cavabımız olur 3 və 4. 3 və 4 D bəndidir. Demə ikinci testə cavab olur D. Üçə baxaq. Ay həzarat bir zamana gəlibdi. Alı qarga şux tərlanı bəyənməz. Oğullar atanı, qızlar ananı, gəlinlər də qaynananı bəyənməz. Verilən nümunənin jamırı nədir? Elə mətnə baxanda görürük ki, bu ustadnamədir. Yəni öyüd nəsihət məzmunu daşıyır. Aşqabastı farsğından ustadnamədir. Yəni ə, ustad aşığın öyüd nəsihəti belə desək düzgün olar. Davam eləyərək 4-cü testə baxaq. 4-də nə deyir? Ə bir yar gəlir obasından, alım dərdi bəlasından, çarkı fələk badasından içib sarhoş olan könlüm. Nəmunə haqqında yanlış fikri göstərin. Qoşma janrındadır. Baxaq görək qoşma bilirik ki 11 hecalı olur. Burda bir yar gəlir 4 o basından. Bu 8 hecalı. Demə indi cavabımız ağılacaq. Çünki bu qoşma deyilsə, 8 hecalıca gərail olacaq. Amma digər variantlara da baxaq. B dedik ki, aid olduğu janrın orta bəndlərindəndir. Bu doğru fikirdi. Çünki baxırıq qafiyəsinə A A A B. Demək, ə, orta bənddir. Rədib işlənmişdir. Bəli, bu da doğru fikirdi. Könlüm söz rədifdir. Zəngin qafiyə işlənmişdir. O basından, bəlasından, badasından doğru fikirdi. Qafiyələr zəngindir. Eee, yedirdi ki daxili bölüg bütün misralarda eynidir. Baxaq görək bir yar gəlir obasından. Alım dərdi bəlasından. Çərxi fələk badasından içib sərxoş olan ki kölünün. Bəli, hamsa 4+4. Demək, 4-cü testə cavabımız olacaq A bəndində. Beşə baxaq. Aşağıdakı bədii ədəbiyyat nümunələrindən hansı yazıya alınsaydı remarkadan istifadə olunmalı idi? Remarka biliriki hansı növdə olur? Deməli remarka oldu dramatik növdə. Ona görə də burada baxırıq ki, bunların variantlarda verilənlərdən hansıdır dramatik növdə olan? Astiak, ağlıq uşaq, xan oyunu, Tomris və Səməndər quşu xan oyunu. Bilirik ki, xan oyunu dramatik növdədir digərəri nağıl, əfsanə, heycanlarında, rəvayət canlılarında olan e, əsər növləridir. Demək, cavab olur C, dramatik növ. 6-ya baxaq. Müqayisə cədvəlindəki uyğunluğu göstərin. Əvvəlcə burda müqayisə olunanlara baxaq. Üstündə var e, deyək, sonra cavablara baxaq. Cavablar növbəti səhifədə olduğuna görə. Abbas ağlar, arsızarsız. -arsız. Dünya olub etibarsız. Deyirdin dözərəm yarsız döz bağrı daş olan könlüm. Demək 1 2 3 4 5 6 7 8. 8 hecalı olduğuna görə birinci nümunə nədir? Bu doğru və yanlışı bura uyğun tapmalıyıq. Deməli bu gərailidir. Gərailı janrında yazılıb. Abbas ağlar, arsızarsız. Dünya olub etibarsız. Deyirdin dözərəm yarsız döz bağrı daş olan könlüm. Daxili bölügü 4+4-dür amma 3-cü misrada görürsüz değirdin dözərəm yarsız değirdin burada 3/5-dir. Demək ola bilər ki, variantlarda belə bir şey olsun. Daxili bölgə 3-cü misrada pozulub. Kondum sözü də aradifdir. Arsız, arsız, arsız. Arsız etib arsız, y arsız. Qafiyələr də zəngin qafiyələrdir. Növbətiyə baxaq, başına döndüyüm alagöz pəri. Yağdan ağla, yağdan yada sal məni. Qara bağrım şan şan oldu, dəl indi, yağdan ağla, yağdan yada sal məni. Burda da ə, Pəri sözünün adı çəkilsə də ə, bu Aşıq Pərin şeiri deyil, dastanındır burda. Və 11 hecalıdır, görürük demək bu qoşmadır. O bisi qafiyə gəralidir, bu isə qoşmadır. Başına döndüyüm alagöz pəri. Yağdan ağla, Yaxtan yada sal məni, yaxtan ağla. Demək başı nah döndüyüm başına 3 4 5 6 6 üstə 5 şəklində bölünüb. Yaxtan ağla, yaxtan yada sal məni, yaxtan ağla. Bu 4. Yaxtan yada sal məni. Yaxtan ağla, yaxtan yada sal məni. 1 2 3 4 5 6. Yada sal məni. Bu da 5 6 5-dir. Qara bağrım şan şan oldu, dəlindi, amma burada qara bağrım şan şan oldu, dəlindi. 4 4 3 şəklində bölünüb, yağdan ağla, yağdan yada sal məni bura 6 5. Demək, demək burada da daxili qafiyə 3-cü misrada pozulub. Demək, 1-ci şeir son bənddir, aşağı Abbas adı var burada, amma bu da pər olsa da e, məəlif adı deyil. Janrları 1-ci oldu e, gəraylı, amma 2-ci oldu Yəni ki, gözəlləmədi bu. Aşık şeirinin növlərindən qoşma növüdür, yəni. Baxaq indi variantlara. A, Aşık şeiri növüdür. Eee, Aşık şeirinin növüdür, bəli, amma ikisi də Aşık şeiri növüdür. Yoxsa burada bu yoxdur, Aşık şeiri növüdür, doğrudur. Son bənddir, aşka, bəli, son bənddir olmağına, amma bu doğru fikirdir, bu yanlış fikirdir birinci numun haqqında. Burada da bu doğrudur, bu yanlışdır. Doğru fikir yanlış yerə yazıldığına görə, demək bu fikir, fikir yanlış götürəcək. Biri bu doğrudur. Doğru da doğru yazılıb, amma yanlışlara doğru yazıldığına görə A bəndə cavabımız olmayacaq. Amma yenə baxın, müəllifi Aşık Pəridir. Xeyr, Aşık Pəri e, deyil. Ona görə e, doğruya yazılan yanlış fikir bu da yanlışdır. Lirik növdədir. Bəli, bu da doğru fikirdir, lirik növdədir, amma yanlışa yazıldığına görə bu da doğru sayılılmaz. Demək, A cavabımız deyil. Bəyə baxaq. Gəralıdır. Bəli, gəralı idi, doğru fikirdi. Zəngin qafiyədən istifadə olunmuşdur. E, bu zəngin qafiyədən qayıtaq ora bir də baxaq. Unutdum artıq mən. Ar sözü, bəli, zəngin qafiyədən istifadə olunub. Bu doğru fikirdi. Demək, doğru fikirdi, amma zəngin qafiyədən istifadə olunub. Doğru fikir olsa da yanlışə yazıldığına görə Demək, bu da yanlış cavab B də olmayacaq. Daxili bürgü bütün misralarda eynidir. Səhifədə gördük, ikisində də üçüncü misrada daxili bürgü pozulmuşdur. Yanlış fikir doğruya yazıldığına görə yanlışdır. Zəngin qafiyədən istifadə olunub bu yanlış fikirdir. Yanlışa yazıldığına görə doğrudur. C-yə baxaq. Orta bəndlərdən biridir. Xeyr, gördük ki, Abbas ağlar arsayən son bənd idi. Doğruya yazıldığına görə Doğruya yanlış fikir yazıldığına görə, yanlış demək C də cavabımız olmayacaq. Qoşmadır yanlış fikirdir. Doğruya yanlışa yazıldığına görə doğrudur. Çünki o gəralidir. Qafiyəsi ABCB şəklindədir. Doğrudur. Aid olduğu şeirin ilk bəndidir. Bu da doğru fikirdir, amma yanlışa yazılıb. Demək cavabımız C də olmayacaq, çünki uyğun gəlmədi. D-yə baxaq. AA BA şəklində xeyr, yanlıştır. Yanlış doğruya yazıldığına görə cavab D də ola bilməz daxlı bölbə 3-cü misradı pozdu. Doğrudur, amma yanlışə yazılıb. Bu da yanlışdır. Gözəlləmədir. Doğrudur, gəraylidir, yanlışdır. Yanlışa yazıldığına görə doğrudur. Ona görə cavab D-də olmayacaq. Baxaq E-yə. Məlif adı vardır. Bəli, Abbas Ağlar Arsızdır. -ars Bu doğru fikirdir. Orta bəndlərdən biridir. Xeyr, son bənddir. Burada yanlışə yazıldığına görə doğrudur. Qoşma janrındadır. Bəli, 11 hecalı idi. Qoşma janrında doğru fikirdir qafiyasından şeirin son bəndə olduğu bilinmir. Yanlış fikirdir. Çünki qafiyədən ilk bəndə olduğu fikri bilinmir və yanlış yerə yazıldığına görə bu da doğrudur. Və bəlliklər cavabımız olur 6-cı testdə E ye bəndi. 7-ci testə baxaq. Dədəqorqud və Kəroğlu dastanlarının müqayisəsi ilə bağlı uyğunluğun pozulmadığı variant hansıdır? Demə uyğunluq pozulmur. Dədəqorqud 1, 2 aiddir Dədəqorquda. 5 6 aiddir körəliyə, yalnız körəliyə, yalnız dəərə və 3 4 ikisinə də aidd orta fikir olmalıdır. İndi baxaq. Birdə deyir ki zamanımıza əlyazma şəklində gəlib çatdığı üçün yarandığı dövrün dilistik xüsusiyyətlərini qoruyub saxlamışdır. Də də qoruyub. Bəli. Bilir ki, əlyazma şəklində gəlib çatıb yazılı kimi qoruyub, saxlayıb. Bu doğrudur. Bu doğrudur. Köröldə bu yoxdur. E, ikidə dikin nazm və nesr hissələrdən ibarət bu. Elə Koroğlu da orta fikir olmalıdı. Ona görə bu yanlışdır. Ardına oxumasaq da olar. Epik 3 orta fikir. Epik lirik növə aiddir. Epos hesab olunur. Bəli, bu da doğru fikirdi. Çünki hər ikisi epik lirik növdədir. Bastandır və hər ikisi Koroğlu eposu, Dədəqorqud eposu. Dədəqorqudda boyların, Koroğlu da qolların sayı çox olduğuna görə epos adlanır. Doğru fikirdi. 4-də deyir ki, bütün boy və ya qollarda iştirak edən bir ümumi qəhrəman və ümumi yaşayış yeri var. Bəli, hər ikisində boylarda iştirak edilən ümumi bir qəhrəman. Dərəqorqudda məsələn Dərəqorqud, Kərolda da Elə Kəroğlu'nun özü. Və ümumi yaşayış yeri Dərəqorqudda Oğuz, Kərolda da Çanlıbel var. Doğru fikirdir. Demək 1 3 4 oldu doğru fikir. 5 yalnız Kəroğluya aid olanda deyir ki, Qafya e, iş fayl şəklində yarınmışdır. Ee müxtəlif variantları vardır. Ee şifa şəklində yaranıb, bəli, doğru fikirdir. E, çünki idarə qorub yazılıdır, amma qərolu şifa şəklində yaranıb və müxtəlif variantları var. Doğru fikirdir. 2-yə bir də baxaq. Burda demək 5 də doğru oldu. 2-də deyək ki, nazm və nəsr hissələrdən ibarətdirsə ikisinə də aiddir, amma ardı var burda, ardını oxumadıq. Nəsr hissə qafiyəli olduğundan nazmdan çox da fərqlənmir. Bəli, bu da doğru fikirdir. Çünki e, Köroğlu da nazm, nəsr hissələri olsa da, Köroğlu da qafiyəli nəsir yoxdur. Amma Dərəqorqud Xanı dediyim Bəyəranlar, Dünya mənim deyənlər o nazmdirsə olduğunu bilirik ki, Dərəqorqudlar Nəsr hisslər e, qafiyəli, yəni qafiyəli nəsrə də nə deyirlər? Bilirik nəzəriyyədən ki, saz deyirlər. Saz qafiyəli nəsrdən, yəni sazlı şəkildə yazıldığına görə. E, demək, e, burada nəzmə nəzmə nəsr hisslər çox da bir-birindən fərqlənmir. E, və demək bura qədər 1 2 3 4 5 hamısı doğrudur. 6-ya baxaq. 6-da deyir ki, əsas qəhrəmanları xalq içərisindən çıxmış elidlərdir ki, bu gidlər də yerli bəylərə və xarici düşmendlərə qarşı mübarizə aparırlar. 6 bilir ki, ancaq Kəroloya aid et. Bəli, Kəroloda əsas qəhrəmanlar xalq içərisindən çıxmış elidlərdir. Və onların mübarizəsi də həm yerli bəylərə, həm də xarici düşmendlərə qarşıdır. Doğru fikirdir. Demək, bütün hamsa doğrudur. Ona görə cavaba da baxırıq. Heç birə uyğun deyil, hamsa uyğundur. Demək, cavabımız olacaq dəbəndi, hamsi uyğundur. İndi baxaq 8-ə. Səbəb-nəticə cədvəlindəki uyğunluq cədvəlində variantların birində səbəb və nəticənin yeri dəyişib. Səbəb və nəticə. Baxaq, A. Qazanxan düşündü ki, əgər çobanla getməli olsam, Qalın Oğuz bəyləri bunu başıma qaxınc edərlər. Bunu düşündü, bu səbəbdir. Nəticədə nə oldu? Qazanxan Qarcı çobanı bir böyük yağıcısı saraya sarıya məhkəmə bağladı. Bu doğrudur. Biz e, e, demək burada yəni yeri dəyişək deyil. Bey dedi ki, qoca usta qorxmadan xana deyir. Siz mənim sənətimi qiymətləndirmədiniz. Ona görə bundan yaxşı sara tika bilərəm. E, Qəzəblənmiş xanın əmri ilə qoca ustan yaridan, qoca ustanın yaradan əlləri kəsilir. Bu da bunun səbəb, bu da nəticə. Yəni bu da doğru fikirdir. Ceydə dedi ki, hökmdar bir bölük atlını alimin dalınca göndərir ki, onu tutup gətirsinlər. Hər halda bilir ki, bulaşıq ədəbiyatın müxtəlif janrlarına aiddir. Atlar karavana yaxınlaşanda ecaşkar musiqi səsi ilə beiş olurlar və özgə əraziyə keçmiş olduqlarını görürlər. Bəli, bu da səbəbdir. Atlar onun ardınca gedir, nəticədə demə alimi tutup gətirə bilimlər, çünki artıq özgə əraziyə keçmişdilər. Demək Ceydə də doğrudur, hələlik Dedə dedik qoca sualların cavabını necə tapmağı Əhmədə öyrədir. Ağlı uşaq nağlındadır bu da. Nənəsi Əhmədə kəndin kənarında bir nəfər şikəs yaşlı qocanın olduğunu deyir. Bax budur görs yeri dəyişib. Demək cavabımız olacaq deyə. Çünki nənə Əhmədə əvvəlcə deyir ki, bir şikəs qoca var, sonra Əhməd gedir həmin qocanın yanına. Qoca da sualların cavabını necə tapmağı Əhmədə öyrədir. Və yedə demək burada yerlər dəyişib düşən buradadır. Eyyy dedi ki, Xan Əhmədin şərtlərinin razı olduğunu bildirdi. Əhməd al, almaların sirrini dedi. Xanın əlacı kəsib qocaları azad elədi. Bu da doğru fikir olur. Beləliklə bizim 8-ci testə cavabımız olur D bəndi. Və davam eləyək. 9-cu testə baxaq. Yarınma arıcılığını nəzərə alaraq cədvəlin düzgün versiyasını müəyyən eləyin, lirik, epik, dramatik növ və yorama ardıcıllığının nəzərə alaraq. Baxaq, indi burada birdə deyir ki, həm nazım, həm də nəsrlə olur. Eyni yaxud oxşar səslərin təkrarı ilə formalaşır. Bu nədir? Yanıtmacıdır. Və yanıtmacla nəyə aiddir? Epik növə. Demək, 2-yə aidd olur 1. Kövrək əsərin duyğular əks olunur. Yalnız nəzimlə xüsusi başlığı olur. Bu nədir? Bu da bayatıdır. Əzizim, mən aşıq sözləri ilə başlayır. Kövrək əsərin duyğular. Bayatı da nəyə aiddir? 2, lirik növə aiddir. Demə 2 aid olur bura. 3 də deyək, sənətin bir neçə sahəsi. Musiqi, rəqs, şeir və aktyorluq bir. Bu da uşaq kollektiv şəkildə həyata keçirilir. Bu da uşaq oyunlarıdır. Uşaq oyunları da aiddir nəyə? Dramatik növə. Demək 3 aid olur bura. 4-də deyir ki, ə, xalqın igid oğullarının düşmənlə döyüşə, mərdliyə, igidliyə səsliyir. Bu da qəhrəmanlıq nəğmləridir. Demək, nəğmlər aiddir şifay xalq ədəbiyyatına, 4-də aid olacaq birə. 5 dini məzmuna malik olub, daha çox məhərrəmlikdə istifadə olunan şəbəhlərdir. Şəbəhlər də aid olur dramatik növə. Demək, 5 aid olur dramatik növə. Altda məzmunca üç növ var. Özünə məxsus başlığı, sonluğu olur, nəsrlədir. Bu da nədir? Bu da nağıllardır. Beş üç cür növ olan, özünə məxsus başlığı, yəni biri varmış, biri yoxmuş. Sonluğunda da göydən üç alma düşür və nəsrlə olur nağıllar. Bu da aiddir epik növə. Deməli, 6 aid olur 2-yə. E, Cavab nə oldu? 1-ə 2 4, 2-yə 1 6, 3-də də e, dramatik növə də 3 5 aitdi buna uyğun cavab 2 4 1 6 3 5 baxaq 2 4 1 6 3 5 B bəndidir cavab 1 lirik növdə 2 4, 2 epik növdə 1 6 və 3 dramatik növdə 3 5 b oldu. Nəhayət axırıncı sonuncu testimizə baxaq, uyğunluğu göstərin. Uyğunluğu göstərin. Baxaq, uyğunluq nədir? Hanı dediyim bəyərənlər, dünya mənim diyenlər, əcər aldı yer gizlədi fani dünya kimə qaldı? Doğru və yanlış uyğunluq hardadır? Baxaq ona. Bədi sual işlənmişdir. Nəzimlədir. Uyğunluq demək burda doğrudur. Dastandan nümunədir. Bəydə dedik ki, dastandan nümunədir. Doğru fikirdir, bəli. Və burada boyların sonunda Dərəqorqudun dilindən deyilir. Bu doğru fikirdir, amma yanlışə yazıldığına görə <laughs> bu doğru fikir deyil. C dedik ki, nəzimlədir. Bəli, doğru fikirdir. Nəsrlədir, yanlış fikirdir. Bədii sözdən istifadə edilməmişdir. Bədii sözdən istifadə bəli, bu doğru fikirdir, çünki bədii sözdən istifadə edilib. Yanlışa yazıldığına görə cavab C bəndi olacaq. D-də Qazınxanım dilindəndir. Yanlış fikirdir. Yanlış fikir doğruya yazılıb. Köroldan deyil, bu yanlış fikirdir. Doğrudur, amma çünki Dədə Qorqutdandır bu bir boyda istifadə olunub, yanlış fikirdir. Kitdə də Qorqud dastanlandır. Bu da doğru fikirdir. Yerləri dəyişib burada. A-da sadəcə bədii sual işlənməmişdir olmalı idi. Üzrü sayın, düzəltmək yadımdan çıxıb. Bədii sual işlənməmişdir olmalıdı. Cavab ə, işlənmişdir olduğuna görə bu yanlış, bu isə doğru. Buların yox, əslində doğru imiş. Bir cə dəqiqə üzrü sayın. Çünki burada üzr istiləm hər birizdən sərfə yol verdim. Bədi sual işlənmişdir. Doğru fikir deyir. Nəzm lədirdə doğru fikirdir, amma yanlış yerə yazıldığına görə biz bunu doğru fikir hesab eləyə bilmərik. Ona görə düzgün cavab olur C bəndi. Bu qədər. Hələlik sağ olun. Dərigorgut növbəti 10 saallıq ə demək Nizami Gəncəvidən İskəndənamə pəyamasından ə dərsdə olmayan hissələrdən 10 saylıq bir sınaq nümunəsi, testlər nümunəsi paylaşacağam. Hələlik sağ olun.